Hər vaxtınız xeyir. 2021-ci ildə icmalın ilk sayı ilə hər birinizi salamlayırıq. Tam 7 ildir ki, Muxtar Respublikanın ictimai siyasi, sosial mədəni həyatında ay ərzində baş verən mühüm hadisələrin qısa icmalını sizə təqdim edirik. Amma 2021-ci il ötən illərə bənzəməz. Biz bu ilə qələbə ilə daxil olduq. Şanlı ordumuzun 30 illik həsrətə son qoyduğu və bizə qazandırdığı o şanlı qələbə ilə. Bu qələbə sevincini bizə yaşadan müzəffər ordumuza eşq olsun. Müzəffər ordunun cəsur döyüşçülərinə eşq olsun. Vətən torpaqlarının azadlığı yolunda qazilərimiz də oldu, şəhidlərimiz də. Allahdan qazilərimizə şəfa, şəhidlərimizə rəhmət diləyirik. Vətən qəhrəman oğullarının çiyinləri üzərində yüksəlir. Vətən qəhrəman oğulları ilə öyünür. Öyünürük, fəxr edirik igidlərimizlə, xalqımızla. O çətin günlərdə, 44 günlük müharibədə xalqımız bir oldu, birlik oldu. Prezidentin ətrafında sıx birləşdi. Dünya Azərbaycanlılarının həmrəliyi günü və yeni il münasibəti ilə xalqa müraciət edən Prezident İlham Əliyevin də dediyi kimi, 2020-ci il tarixdə bizim şanlı qələbəmiz ili kimi qalacaqdır. Azərbaycan Ermənistanı 44 gün ərzində məğlub edərək öz doğma torpaqlarını işğaldan azad etmişdir. Bu qələbə Azərbaycan xalqının yaddaşında əbədi yaşayacaqdır. Bu tarixi qələbədir. Biz tarixi ədaləti bərpa etdik. Azərbaycan xalqını tarixi zəfər münasibəti ilə təbrik edən ölkə başçısı demişdir. Gələcəkdə bizi böyük işlər gözləyir. Ölkəmiz üçün yeni dövr başlayır. Quruculuq dövrü, inkişaf dövrü. Torpaqlarımızın bərpası günləri bizi gözləyir. Bu dövr şərəfli dövr olacaqdır. Baxmayaraq ki, düşmən işğal etdiyi və artıq azad olunmuş torpaqlarda hər şeyi dağıdır. Biz bütün şəhərlərimizi bərpa edəcəyik, kəndlərimizi bərpa edəcəyik. Qarabağ bölgəsində cənnət yaradacaq. Bizim xalqımız buna layiqdir. Bizim xalqımıza qələbə yaraşır və qələbə həmişə bizimlə olacaq. Bəli, qələbə bizimdir. Bu müharibədə cəmi şəhidlərimizin, o cümlədən 20 yanvar şəhidlərinin də qisası alındı. Şəhidlərin ruhu şaddır. Bugün biz onları böyük qürur hissi ilə ziyarət edirik. Qalib bir xalqın nümayəndələri olaraq. Bundan böyük duyğu varmı? Anısları izləyək. Qanlı yanvar faciəsində həlak olanların və şəhidlərin əziz xatirəsi yad edilir. Şahbuz şəhərinə yeni yaşayış binası istifadəyə verilib. Şahbuz rayon gigiyena və epidemiologiya şöbəsi üçün müasir iş şəraiti yaradılıb. Şəhri rayonunun Şəhriyar kəndi də abad yaşayış məntəqələri sırasına daxil olub. İran İslam Respublikasının Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif və rəhbərlik etdiyi nümayəndə heyəti Naxçıvan Muxtar Respublikasında səfərdə olub. 2021-ci il Nizami Gəncəvi ilidir. Yanvarın 20-sində Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov qanlı yanvar faciəsində həlak olanların və şəhidlərin əziz xatirəsini yad etmək üçün Naxçıvan şəhərindəki Şəhidlər xiyabanına gəlib. Ali Məclisin sədri xiyabandakı ana abidəsinin önünə əklil qoyub şəhidlərin xatirəsinə ehtiramını bildirib. Ali Məclisin sədri şəhidlərin məzarlarını və 1918-1920-ci illərdə erməni daşnaqları ilə mübarizədə Naxçıvanın köməyinə gələn qardaş Türk ordusunun şəhid olan əsgərlərinin xatirəsinə uzadılan abidəni ziyarət edərək güllər qoyub. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin, Nazirlər Kabinetinin, Naxçıvan Şəhər İcra Hakimiyyətinin, Nazirlik, Komitə, Xidmət, Şirkət və Baş İdarələrin, müəssisə və təşkilatların, Ali Məktəblərin, hərbi hissələrin nümayəndələri də şəhidlərin əziz xatirəsinə ehtiramla yad ediblər. Həmin gün saat 12:00-da Muxtar Respublikada şəhidlərin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Naxçıvan Muxtar Respublikasının rayon mərkəzlərində də 20 yanvar faciəsinin 31-ci il dönümü ilə bağlı tədbirlər keçirilib. "20 yanvar faciəsi müstəqillik uğrunda mübarizə tariximizin ən şanlı səhifəsi, qürur və şərəf tariximizdir. 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə Sovet ordusunun hissələri və xüsusi təyinatlar tərəfindən Bakı şəhərində dinc əhaliyə divan tutulub, yüzlərlə insan qətlə yetirilib, yaralanıb, itkin düşüb. Faciə zamanı 147 Azərbaycan vətəndaşı şəhid olub, 744 nəfər yaralanıb və xəsarət alıb.
Tarixi qələbəmiz, müstəqil və qüdrətli Azərbaycan şəhidlərimizin ruhuna ehtiramın ən yüksək ifadəsidir. 20 yanvar isə qəhrəmanlıq tariximizin başlanğıcıdır. Nə qədər ki Azərbaycan var, şəhidlərimizin xatirəsi də əbədi yaşayacaqdır. Respublikada şəhid ailələrinin mənzillə təmin olunması da daim diqqətdə saxlanılır. Yanvarın 19-unda Şahbuz şəhərində yeni yaşayış binası istifadəyə verilib. Binada şəhid Mehman Orucovun ailəsinə 2 otaqlı mənzil təqdim olunub. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov çıxış edərək deyib. Bugün Şahbuz rayonunda istifadəyə verilən 40 mənzilli yaşayış binasında ilk mənzil şəhid ailəsinə verilir. 1992-ci ildə Sədərək rayonunda Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə şəhid olmuş Mehman Orucovun ailəsinə 2 otaqlı mənzil təqdim olunur. Ötən illər ərzində Muxtar Respublikada Azərbaycanın ərazi bütövlüyü, suverenliyi, müstəqilliyi uğrunda həyatlarını qurban verən 42 şəhid ailəsinə mənzil verilib, onlar hər tərəfli dövlət qayğısı ilə əhatə olunublar. Şəhidlər, qazilər olmadan vətən torpağı qorunmaz, suverenlik, dövlət müstəqilliyi möhkəmləndirilə bilməz. Ərazi bütövlüyümüz uğrunda gedən döyüşlərdə Azərbaycan əskəri daim qəhrəmanlıq göstərib. Ali Məclisin sədri şəhid ailəsinə yeni mənzillərində rahat və firavan həyat arzulayıb, mənzilin orda evini şəhid anası Çəməngül Orucovaya təqdim edib. Şəhid anası Çəməngül Orucova ailə üzvləri adına minnətdarlıq edib. Şəhid ailəsinə verilən mənzildə yaşayış üçün bütün şərait yaradılıb, təmir olunub, xalça hədiyyə edilib. Sonra binaya baxış olub. Zirzəmi ilə birlikdə 6 mərtəbədən ibarət olan bina 40 mənzillidir. Mənzillərdən 20-si 3 otaqlı, 20-si isə 2 otaqlıdır. Yaşayış binasının zirzəmisində yerləşən xidmət mərkəzində qadın gözəllik salonu, bərbərxana, dərzi, elektrik cihazlarının təmiri, ərzaq və təsərrüfat malları mağazaları var. Əhalinin sağlamlığının qorunması və yoluxucu xəstəliklərin qarşısının alınması səhiyyə sisteminin əsasını təşkil edir. Muxtar Respublikada bu sahədə görülən işlər, xüsusilə gigiyena və epidemiologiya sahəsində idarə etmənin təkmilləşdirilməsi, mütəmadi dezinfeksiya işlərinin aparılması və təmizliyə diqqətin artırılması yoluxucu xəstəliklərin yayılmasının qarşısını almışdır. Dünyada pandemiya halını almış virusun Muxtar Respublikada geniş yayılmaması və epidemioloji vəziyyətin sabit olması da görülən işlərin nəticəsidir. Yanvarın 19-unda Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov Şahbuz rayon gigiyena və epidemiologiya şöbəsi üçün yaradılan yeni iş şəraiti ilə maraqlanıb. Tədbirdə çıxış edən Ali Məclisin sədri deyib, dünyadakı epidemioloji vəziyyətlə bağlı olaraq bugün gigiyena və epidemiologiya sahəsinin üzərinə mühüm vəzifələr düşür. Adından da göründüyü kimi gigiyena və epidemiologiya sahəsi bütün dövrlərdə vacibdir. Dünya Səhiyyə Təşkilatının tövsiyəsi də ondan ibarətdir ki, gigiyena qaydalarına əməl edilsin, təmizlik, sosial məsafə qorunsun, ərazilərin epidemioloji vəziyyətinə nəzarət olunması üçün dezinfeksiya işləri aparılsın və əhali daim maarifləndirilsin. Bu sahə daim diqqət mərkəzində olmalı, maddi texniki baza möhkəmlənir. Kadr potensialının təkmilləşdirilməsi nəzərdə saxlanılmalı, maarifləndirici tədbirlər keçirilməlidir. Artıq Muxtar Respublikanın bir sıra rayonlarında gigiyena və epidemiologiya şöbələri müasir iş şəraiti ilə təmin olunub. Bu işlər cari ildə də davam etdiriləcək. Gigiyena və epidemiologiya sahəsində vaxtında görülmüş işlərin nəticəsidir ki, Muxtar Respublikada epidemiya pandemiyaya çevrilmədi. Ali Məclisin sədri kollektivə fəaliyyətlərində uğurlar arzulayıb, yaradılan şəraitdən səmərəli istifadə olunacağına əminliyini bildirib. Gigiyena və epidemiologiya şöbəsində yaradılan şəraitlə tanışlıq zamanı məlumat verilib ki, şöbədə müdir, epidemiolog, sterilizasiya və dezinfektor otaqları, epidemioloji, bakterioloji, parazitoloji, ümumi sanitariya laboratoriyaları, bufet və anbar var. Şöbə lazım avadanlıqlar və tibbi ləvazimatlarla təmin edilib. Ali Məclisin sədri bölgədəki turistik ərazilərdə və yaylaqlarda dezinfeksiya işlərinin aparılması, su hövzələrində nümunələrin götürülərək yoxlanılması, ailə təsərrüfatlarında istehsal olunan konservləşdirilmiş məhsullara nəzarət olunması barədə tapşırıqlar verib. Şəhər rayonunun Şəhriyar kəndi də abad yaşayış məntəqələri sırasına daxil oldu. Kənddə geniş quruculuq işləri aparılmış, yol yenidən qurulmuş, ümumi təhsil və uşaq musiqi məktəbləri üçün yeni binalar, kənd və xidmət mərkəzləri, həkim ambulatoriyası tikilmişdir. Yanvarın 14-də Şəhriyar kənd tam orta məktəbinin yeni binası istifadəyə verilib. 224 şagird yerlik 2 mərtəbəli məktəbdə 16 sinif otağı, kimya, biologiya və fizika laboratoriyaları, hərbi kabinə, şahmat sinifi, kompüter, müəllimlər və psixoloq otaqları, STEM kabinəsi, kitabxana, qarderob və idman zalı var.
Məktəbdə quraşdırılan 4 müasir elektron lövhə və 22 kompüter tədrisinin təşkilində yeni texnologiyalardan səmərəli istifadəyə, distant təhsilin tətbiqinə, eləcə də muzeylərdə interaktiv əlaqələrin qurulmasına imkan verir. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov Şəhriyar kənd tam orta məktəbinin yeni binasının istifadəyə verilməsi münasibətilə kollektivi təbrik edərək deyib. Bu gün Şəhriyar kənd tam orta məktəbi müasir məktəblər sırasına daxil olur. Daha bir kənd məktəbinin müasir tədrisin tələbləri səviyyəsində qurulması həm kollektivin, həm də Muxtar Respublikanın həyatında əlamətdar hadisədir. Məktəbin son 5 ilinin göstəriciləri onu deməyə əsas verir ki, təhsil ocağı fəaliyyətini düzgün qurub. Yaradılan şərait imkan verəcək ki, burada yetişdirilən təhsilli gənclər ölkəmizin gələcək inkişafında iştirak etsinlər. Bu da kollektivin ölkəmizin inkişafına, gələcəyinə verdiyi töhfədir. Ötən il Şəhər rayon Muğancıq Mehrab, Qarabürc, Babəş rayon Nəcəfəli Dizə, Ordubad rayon Vənət və Zulfa rayon Camaldın kənd tam orta məktəbləri, Zulfa rayon təhsil şöbəsi və məktəbdən kənar təhsil müəssisələri üçün binalar tikilərək və ya yenidən qurularaq istifadəyə verilmişdir. Təhsilə dövlət qayğısı təşhisə məktəb tikintisi ilə yekunlaşmamış kitabxana fondları 3 milyona yaxın dərslik, 600 mindən çox latın qrafikası ilə nəşr olunmuş bədii ədəbiyyatla da zənginləşdirilmişdir. Təhsil müəssisələrində sürətli internetə çıxışı olan 5700-dən artıq kompüter və 650-dən çox elektron lövhə quraşdırılmışdır. Təbii ki, davamlı həyata keçirilən tədbirlər təhsilin inkişafını şərtləndirir və biz nəticələri məzunların ali məktəblərə qəbul səviyyələrində də görürük. Muxtar Respublikada gənc nəslin təhsili ilə yanaşı onların istedad və bacarıqlarının üzə çıxarılması, asudə vaxtlarının səmərəli təşkili istiqamətində də ardıcıl tədbirlər görülür. Uşaq musiqi məktəbləri üçün yeni binaların tikilməsi də bu baxımdan mühüm əhəmiyyət kəsb edir. Yanvarın 14-də Şəhriyar kənd uşaq musiqi məktəbinin yeni binası istifadəyə verilir. Şəhriyar kənd uşaq musiqi məktəbində fortepiano, tar, kamança, nağara, qarmon ixtisasları üzrə 109 şagird təhsil alır ki, onlardan 3-ü sağlamlıq imkanları məhdud uşaqlardır. Şagirdlərin təhsili ilə 29 müəllim məşğul olur. Məktəbdə xor kollektivi, xalq çalğı alətləri və nağara çalanlar ansambulları fəaliyyət göstərir. 2 mərtəbəli məktəb binasında direktor, müəllimlər otaqları, musiqi ədəbiyyatı, solfeccio, nağara, qarmon, kamança, tar, fortepiano sinifləri olmaqla ümumilikdə 18 otaq, 40 yerlik konsert zalı, kitabxana, elektrik otağı və qarderob var. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov musiqi məktəbinin istifadəyə verilməsi münasibətilə kollektivi təbrik edərək deyib. Bu gün Şəhriyar kənd uşaq musiqi məktəbi yenidən qurmadan sonra kollektivin istifadəsinə verilir. Musiqi məktəbləri milli musiqimizin yaşadılmasında xüsusi əhəmiyyət daşıyır. Bu gün Muxtar Respublikada fəaliyyət göstərən 26 musiqi məktəbindən 24-ü müasir tələblər səviyyəsində qurularaq istifadəyə verilib. Muxtar Respublikada həyata keçirilən tədbirlər sayəsində musiqinin ilk pilləsindən başlamış ali musiqi təhsilinə dək tədris yüksək səviyyədə təşkil olunur. Musiqi məktəbləri, Naxçıvan Musiqi Kolleci, Naxçıvan Dövlət Universitetinin İncəsənət Fakültəsi Muxtar Respublikada ilk musiqi təhsilindən ali təhsilə qədər olan tədrisin əsasını təşkil edir. Bunun nəticəsidir ki, artıq musiqi məktəblərində ali təhsilli müəllimlər fəaliyyət göstərirlər. Ali Məclisin sədri əldə etdikləri nailiyyətlər üçün kollektivə təşəkkür edib, yaradılan şəraitin onlara yeni imkanlar açacağına əminliyini bildirib, fəaliyyətlərində uğurlar arzulayıb. Yanvarın 14-də Şəhriyar kənd mərkəzi istifadəyə verilmişdir. 3 mərtəbəli binada dövlət qurumları əhaliyə səmərəli xidmət göstərəcək. Mərkəzdə rabit evi, polis sahə və baytarlıq məntəqələri, 5027 ədəbiyyat fonduna malik olan kitabxana, inzibati ərazi dairəsi üzrə nümayəndəlik, bələdiyyə, mədəniyyət evi, Yeni Azərbaycan Partiyası ərazi iş təşkilatı, statistika və arxiv otaqları 44 yerlik zal var. Rabit evində post bölməsi yaradılıb, bu sahə üzrə göstərilən xidmətlərin səviyyəsi yüksəldilib. Burada yeni nəsil texnologiyalara əsaslanan 320 nömrə tutumlu avtomat telefon stansiya quraşdırılıb, geniş zolaqlı internetə çıxış imkanı yaradılıb. Muxtar Respublikada müasir tibbi avadanlıqlarla təchiz olunmuş səhiyyə ocaqlarının inşası insanların sağlamlığının qorunması üçün geniş imkanlar açır. Yanvarın 14-də Şəhriyar kəndində həkim ambulatoriyası istifadəyə verilmişdir. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov səhiyyə ocağının fəaliyyəti ilə maraqlanıb. Məlumat verilib ki, ambulatoriya 8 otaqdan ibarətdir. Burada baş həkim, stomatoloji kabinet, doğuş, peyvənd, manipulasiya, qeydiyyat otaqları və aptek var. Həkim ambulatoriyası lazımi tibb avadanlıqlarla təchiz olunub.
Ali Məclisin sədri patronaj xidmətinin, yaş qruplarına uyğun işin təşkili, ambulatoriyada fəaliyyət göstərən aptekin tələbata uyğun dərman preparatları sifarişinin verilməsi və tibbi maarifləndirmə işinin aparılması barədə tapşırıqlar verib. Sakinlərin rahatlığına xidmət edən quruculuq tədbirləri çərçivəsində abadlaşan Şəhriyar kəndinin avtomobil yolu da yenidən qurulmuşdur. 3580 metrlik kənd avtomobil yolu yenidən qurularaq asfalt örtüyü salınıb. Yolun üzərində yol hərəkət nişanları qoyulmuşdur. Şəhriyar kəndində əhalinin rahatlığının təmin olunması istiqamətində görülən kompleks tədbirlər çərçivəsində yeni xidmət mərkəzi də tikilib. Yanvarın 14-də Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov mərkəzin açılışını etmişdir. Bildirilib ki, mərkəzdə sakinlərin gündəlik tələbatını ödəyəcək zəruri xidmət sahələri fəaliyyət göstərir. Burada bərbərxana, qadın gözəllik salonu, dərzi, ət satışı yeri, ərzaq və təsərrüfat malları mağazaları, eləcə də iki anbar var. Mağazalarda keyfiyyətli yerli ərzaq məhsullarının gündəlik tələbat mallarının, xüsusilə ailə təsərrüfatı məhsullarının satışı təşkil olunub. Mərkəzdə 6 nəfər işlə təmin olunub. Xidmət mərkəzi ilə tanışlıqdan sonra kənd sakinləri ilə görüş olub. Ali Məclisin sədri Şəhriyar kəndinin abad yaşayış məntəqələri sırasına qoşulması münasibətilə sakinləri təbrik edərək deyib. Bugün Şəhriyar kəndi Azərbaycanın müasir kəndləri sırasına daxil olub. Kənddə yeni məktəb binasının, uşaq musiqi məktəbinin, kənd və xidmət mərkəzlərinin, həkim ambulatoriyasının, yolun və digər sosial obyektlərin istifadəyə verilməsi sakinlərin rahat yaşayışını hesablanıb. Harda rahatlıq var, orada inkişaf olacaq, məskunlaşma artacaq. Şəhriyarda da yaradılan şərait əhalinin rahatlığını təmin edəcək, məskunlaşma daha da artacaq. Bütün bunlar kəndin gələcək uğurlarına təminatdır. Kənd ağsaqqalı Rəhim Rəhimov sakinlər adına minnətdarlıq edib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov yanvarın 28-də 2021-2025-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının təsdiq edilməsi haqqında sərəncam imzalayıb. Qeyd edək ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2016-cı il 11 yanvar tarixli sərəncamı ilə təsdiq edilmiş 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının icrası müddətində Muxtar Respublikada 12479 yeni iş yeri açılmış, 14699 iş axtaran mövcud vakansiyalar üzrə işlə təmin edilmiş, əmək bazarının tələbinə uyğun olaraq təşkil olunan peşə kurslarını 16602 nəfər bitirmişdir. Sosial cəhətdən həssas əhali qruplarının məşğulluqda iştirak payı da yüksəldilmiş, özünü məşğulluq proqramına 595 ailə cəlb edilmişdir. Yeni iş yerlərinin yaradılması üçün sahibkarlığın inkişafına dövlət dəstəyi davam etdirilmiş 381 yeni istehsal və xidmət sahələri yaradılmışdır. 2021-2025-ci illəri əhatə edəcək yeni proqram da Muxtar Respublikada əhalinin məşğulluğunun artılması istiqamətində həyata keçirilən tədbirlərin davamlılığını təmin edəcəkdir. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov yanvarın 21-də Naxçıvan Muxtar Respublikasının Medianın İnkişafı Agentliyi publik hüquqi şəxsin yaradılması haqqında fərman imzalayıb. Naxçıvan Muxtar Respublikasının Medianın İnkişafı Agentliyi Muxtar Respublikada medianın inkişafının dəstəklənməsi, media sahəsində mütəxəssislər hazırlanması və onların əlavə təhsilinin təşkili, audio-vizual, çap, onlayn, media subyektlərinin və informasiya agentliklərinin habelə jurnalistlərin və digər media işçilərinin fəaliyyətinin, eləcə də media sahəsində yeni informasiya-kommunikasiya texnologiyalarının və innovasiyaların tətbiqinin stimullaşdırılması istiqamətində fəaliyyət göstərən publik hüquqi şəxsdir. Yanvarın 30-da İran İslam Respublikasının Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif və rəhbərlik etdiyi nümayəndə heyəti Naxçıvan Muxtar Respublikasında səfərdə olub. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif ilə görüşüb. Ali Məclisin sədri qonağı Naxçıvanda görməkdən məmnunluğunu bildirib və Muxtar Respublika səfərinin əhəmiyyətini vurğulayıb. Məhəmməd Cavad Zərif göstərilən səmimi münasibətə görə minnətdarlıq edərək deyib. İran İslam Respublikası Azərbaycan və onun Naxçıvan Muxtar Respublikası ilə əlaqələrə mühüm əhəmiyyət verir. Sevinirəm ki, Azərbaycana bu dəfəki səfərimi Naxçıvan Muxtar Respublikasında başa çatdırıram. İran İslam Respublikası Qarabağın işğaldan azad olunmasına çox şaddır. Səfərimin məqsədi region ölkələr arasında sülhün bərqərar olunması və yeni əməkdaşlıq imkanları ilə bağlı müzakirələr aparmaqdır. Ümid edirik ki, yaxın gələcəkdə bölgədə çoxtərəfli əməkdaşlığın təşkilinə nail olunacaq. Bu mənada Naxçıvan Muxtar Respublikasının regionun birləşməsində çox mühüm əhəmiyyəti var.
Azərbaycanın Naxçıvan Muxtar Respublikası ilə İran İslam Respublikası arasındakı əlaqələrdən danışan Ali Məclisin sədri bildirib ki, Ermənistanın işğalçılıq siyasətinə son qoyulması bölgə üçün geniş imkanlar açır. Naxçıvan isə bölgənin logistik mərkəzidir. Regional əməkdaşlığa 30 il bundan əvvəl də başlamaq olardı. Lakin Ermənistanın uzun illər həyata keçirdiyi işğalçılıq siyasəti bölgənin inkişafına böyük maneçilik törətdi. Söhbət zamanı qarşılıqlı maraq doğuran məsələlər ətrafında fikir mübadiləsi aparılıb. İran İslam Respublikasının Azərbaycan Respublikasındakı səfiri Seyid Abbas Musəvi və Naxçıvandakı baş konsulu Seyid Əhməd Hüseyni görüşdə iştirak ediblər. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovun İran İslam Respublikasının Xarici İşlər Naziri Məhəmməd Cavad Zəriflə görüşündən sonra mətbuata bəyanatla çıxış olub. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov deyib, İran İslam Respublikasının Xarici İşlər Nazirinin Naxçıvana səfəri bölgə dövlətlərinin birgə əməkdaşlığının təşkili ilə bağlıdır. Bölgə dövlətlərini əhatə edən səfər Azərbaycanın ayrılmaz tərkib hissəsi olan Naxçıvan Muxtar Respublikasında başa çatır. Ermənistanın işğalçılıq siyasətinə son veriləndən sonra bölgə dövlətləri arasında əməkdaşlığın yaradılması səfərin əsas müzakirə mövzusu olub. Təşəbbüsə və səfərə görə İran İslam Respublikasının Xarici İşlər Nazirinə minnətdarlıq edirik. Əminik ki, bu səfərin nəticələri uğurlu olacaq. Təbii ki, bu da bölgə dövlətlərinin birgə fəaliyyətindən asılıdır. İran İslam Respublikasının Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif deyib, mən çox şadam ki, regional səfərimi Bakıdan başlayıb Naxçıvanda bitirirəm. Naxçıvan Muxtar Respublikası gələcəkdə Naxçıvanda yaranacaq sülh əməkdaşlığı üçün mərkəz rolunu oynayacaq. Elə etməliyik ki, müharibənin acı nəticələri bir daha yaşanmasın. Buna da bir-birimizlə faydalı əməkdaşlıq etməklə nail olmaq mümkündür. Bu əməkdaşlıqda və kommunikasiya yollarının birləşməsində Naxçıvan Muxtar Respublikasının çox böyük əhəmiyyəti var. 5 ölkədə səfərdə olduğum zaman aparılan danışıqların nəticəsi olaraq əminəm ki, İstər şimal-cənub, istərsə də cənub-qərb dəhlizləri olmaqla, gələcəkdə yaxşı əməkdaşlıq edə, telekommunikasiya quraraq əməkdaşlığımızı daha da yüksək səviyyəyə çatdıra bilərik. Bunun nəticəsində də Fars körfəzini Rusiyaya və Qaradənizə birləşdirə bilərik. Bütün bu dəhlizlərin işə salınmasında Naxçıvan Muxtar Respublikasının böyük əhəmiyyəti olacaq. 2021-ci il Nizami Gəncəvi ilidir. Belə ki, Prezident İlham Əliyev yanvarın 5-də Azərbaycan Respublikasında 2021-ci ilin Nizami Gəncəvi ili elan edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda deyilir, dünya ədəbiyyatının görkəmli nümayəndəsi, dahi Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvi bəşəriyyətin bədii fikir sənlaməsində yeni səhifə açmış nadir şəxsiyyətlərdəndir. Nəhəng sənətkarın xalqımızın mənəviyyatının ayrılmaz hissəsinə çevrilmiş parlaq irsi əsrlərdən bəri şərqin misilsiz mədəni sərvətlər xəzinəsində özünə məxsus layiqli yerini qoruyub saxlamaqdadır. Nizami Gəncəvi dövrün mühüm mədəniyyət mərkəzlərindən olan qədim Azərbaycan şəhəri Gəncədə yaşayıb yaradaraq yaxın və orta şərq fəlsəfi, ictimai və bədii estetik düşüncə tarixini zənginləşdirən ecazkar söz sənəti incilərini də məhz burada ərsiyə gətirib. Nizami Gəncəvinin geniş şöhrət tapmış Xəmsəsi dünya poetik fəlsəfi fikrinin zirvəsində dayanır. Mütəfəkkir şair çox sayda davamçılarından ibarət böyük bir ədəbi məktəbin bünövrəsini qoyub. Nizaminin ən məşhur kitabxana və muzeyləri bəziyən əsərləri Şərq miniatür sənətinin inkişafına da təkan verib. Nizami dühası hər zaman dünya şərqşünaslığının diqqət mərkəzində olub. Ölkəmizdə Nizami sənətinin öyrənilməsi və tanıdılması sahəsində xeyli iş görülüb, əsərlərinin nizamişünaslıqda yüksək qiymətləndirilən elmi tənqidi mətni hazırlanıb, kitabların nəfis tərtibatda və kütləvi tirajda nəşr edilib. Nizaminin ədəbiyyatda və incəsənətdə yadda qalan obrazları yaradılıb. Mütəfəkkir şairin doğma şəhəri Gəncədə məqbərəsi, Bakıda, Sankt-Peterburqda və Romada heykəlləri ucaldılıb. Azərbaycan Milli Elmlər Akademiyasının Ədəbiyyat İnstitutu və Milli Azərbaycan Ədəbiyyatı Museyi Nizami Gəncəvinin adını daşıyır. Böyük Britaniyanın Oxford Universitetində Nizami Gəncəvi Mərkəzi uğurla fəaliyyət göstərir. Nizami Gəncəvi Azərbaycan xalqının bəşəriyyətə bəxş etdiyi dahi şəxsiyyətlərdən biridir. O, dünya ədəbiyyatında humanist və mütəfəkkir şair kimi şöhrət qazanıb. Onun əsərləri 900 ilə yaxındır ki, bədii söz xəzinəsinin incisi kimi bütün dünyanı dolaşır. Şairin qanadlı misraları klasik poeziyanın ən gözəl nümunələri kimi günümüzlə də səsləşir və ona görə də onu bizim mənəvi müasirimizlə hesab edə bilərik. Nizami yaradıcılığı dərindən tədqiq olunduqca, bütün dolğunluğu ilə öyrənildikcə daha böyük tərbiyəvi əhəmiyyət kəsb edir. Əsərlərində ümumbəşəri fikirləri yüksək poetik məharətlə ifadə edən mütəfəkkir şair Azərbaycan ədəbiyyatının nadir simalarından biridir. Məhz bu nöqteyi nəzərdən çıxış edən Prezident İlham Əliyev, dahi şair və mütəfəkkir Nizami Gəncəvinin anından olması
olmasının 880 illik yubileyinin ölkəmizdə daha yüksək səviyyədə qeyd olunması məqsədilə 2021-ci ili Nizami Gəncəvi ili elan etdi. Şairin oxucunu həyata, insanlığa qarşı məhəbbət ruhunda tərbiyələndirən ölməz əsərləri bu gündə gözəllikləri, ülviyyəti dərk etməyə çağırır. Ağlın qüdrətinə, haqqın xeyrinə, qələbəsinə inanan hissləri oyadır. Nizami Gəncəvi ilə böyük söz sərrafının yaradıcılığının daha geniş tədqiqinə, daha dərindən öyrənilməsinə və onun bənzərsiz poeziyasının dünyada geniş təbliği işinə növbəti bir tövbə olacaq. Bu qədər. İcmalın növbəti sayı burada sona çatır. Gündəlik xəbərlərdən agah olmaq istəyirsinizsə, Xəbərlər İnformasiya proqramını və Nuxçıxan İnformasiya Agentliyini izləməyi unutmayın. Ayın sonunda görüşmək ümidi ilə salamat qalın.